Bakı Expo Mərkəzində 3-cü Azərbaycan Beynəlxalq Tibb İnnovasiyaları Mednix sərgisi keçirilir. Sərgidə rəsmilər, millət vəkilləri, bir çox dövlət qurumları nümayəndələri iştirak edirlər. İştirakçılar arasında Azərbaycan, Almanya, Rusiya Federasiyası, Belarus və digər ölkələr yer alır. Tədbir çərçivəsində tibbi informasiya vasitələri, laboratoriya avadanlıqları və digər tibbi cihazlar nümayiş olunur. Qeyd edək ki, tədbir noyabrın 2-sindən 4-ünə dək davam edəcək. Mednix sərgisi sənaye mütəxəssisləri və sahibkarlarla işgüzar əlaqələri inkişaf etdirmək və yeni əlaqələri qurmaq, aktual məlumatlar mübadiləsi aparmaq, sərfəli müqavilələr bağlamaq imkanı yaratmasında xüsusi rol oynayacaq. Mednix sərgisi artıq 3-cü ildir ki, ölkəmizdə təşkil olunur. Bu, mötəbər bir inteqrativ platformadır. Bu platforma ətrafında biznes iştirakçıları, nümayəndələri, tibb işçiləri və səhiyyə idarəçiləri bir araya gəlib, inteqrativ şəkildə səhiyyə ən faydalı addımları atmağa layihələndirirlər. Əhalinin icbari tibbi sığortadan məmunluğu günbəgün artır və çox böyük məmuniyyətlə qeyd eləmək istərdim ki, icbari tibbi sığorta zərfi günü gündən genişlənir və son vaxtlar biz yeni zərflə tanış olduqda görürük ki, çox böyük maliyyə tutumlu əməliyyatlar, o cümlədən orqan transplantasiyası əməliyyatı, ağır ürək, açıq ürək əməliyyatları icbari tibbi sığorta zərfində öz əksini tapıbdır. Bu çox sevindirici bir haldır. Mən inanıram ki, bu sərgidə bu il uğurlu olacaq və biz dövlət qurumları olaraq da bu sərgidə yeni məhsullarla tanış olacaq və düşünürəm ki, növbəti illərdə bizim istifadə etməyimizə bir fürsət ola bilər. 2020-2023-cü illər ərzində şəhər və rayonlarımızda 256 yeni ailə sağlamlıq mərkəzi yaradılmış, həmçinin ilki səhiyyə xidmətlərinin çeşidləri artırılmışdır. 80-dən çox tibb müəssisəsində laborator diaqnostik tibbi xidmətlər yenidən təşkil edilmiş və laborator xidmətlərin sayı 3 dəfədən çox artırılmışdır. Əminəm ki, bu sərgi yenidən çox uğurlu olacaq bizim sərgi iştirakçılarımız üçün və bu 3 gün ərzində çox sayılı müqavilələr bağlanacaq, çox sayılı əlaqələr qurulacaq. Sərgi Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunub. Eyni zamanda tibb sahəsinin inkişafına əhəmiyyətli töhfələr vermiş görkəmli oftalmoloq alim akademik Zərfə Əliyevanın anadan olmasının 100-cü il dönümü qeyd olunur. Sərgidə bu əlamətlər hadisəyə həsr olunan oftalmologiya mövzusunda panel müzakirə baş tutacaq. Sərgidə aparıcı yerli və xarici istehsalçılar və distribyutorlar ölkə klinikalarının təkmilləşməsinə, istehlakçıların tələblərinin ödənməsinə və müalicənin effektivliyinin artırılmasına kömək etmək üçün öz yeni məhsul və xidmətlərini təqdim edəcəklər. Sərgiyə ümumilikdə 14 ölkədən 100 şirkət qatılıb. Yerli şirkətlərlə yanaşı, müxtəlif ölkələrin ixtisaslaşmış şirkətləri bir araya gəlib. Tədbirdə xarici şirkətlərlə yanaşı, tibbi avadanlıqların aparıcı yerli distribyutorları, qlobal istehsalçıların tərəfdaşları, eləcə də Made in Azerbaycan brendi altında məhsulların yerli istehsalçıları iştirak edir. Qeyd edək ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi Mednix 2023 sərgisinin rəsmi dəstəkçisidir. Şahnur Qasımova, Səbuhi Mustafayev, SV Xəbər.